2023-cü ilin hazırlıq planına əsasən hərbi dəniz qüvvələrində taktiki təlim keçirilib. Məqsəd müxtəlif şəraitlərdə gəmi taktiki qruplarının təyinatı üzrə tapşırıqların icrası zamanı dəniz komandaları ilə birgə fəaliyyətlərin işlənilməsi, döyüş fəaliyyətlərinin təşkili, qüvvələrin döyüşdə idarə olunması üzrə komandirlərin və qərargahların bacarıqlarının təkmilləşdirilməsidir. Təlim planına uyğun olaraq, bölmələr dənizdə terror diversiya qruplarının məhv edilməsi və sualtı diversiya əleyhinə müdafiənin təşkili üzrə tapşırıqları yüksək peşəkarlıqla yerinə yetiriblər.